Yani insanlar bircə ölməməsi üçün nə dedilər, imza attılar, razılaşdılar. Amma orada balkon leytenant, 22 il vətənə xidmət etmiş, küsursuz xidmət edən bir zabitimiz var idi bizim, Salih Qafarov. Bu zabit artıq xidmətini başa vurub, ordu sıralarından ehtiyata bırakılır. Pensiyada olduğu vaxtda bu insanı evindən götürüb, qanunsuz şəkildə gətirib, işkəncələr zamanı boynuna hansısa bir öz dediklərini qoyub, danışdırıb, imza attırıb, vurub öldürdülər. Bu hadisəni mən görəndən, eşidəndən sonra, necə ki gözümüz, əlimiz, ayağımız bağlı olub, söz yox, amma yəni yanımda danışdırdı onu. Mən sonradan anladım ki, çünki o danışdırandan sonra, bax, onu döyülmə anı başladı təzdən. Amma artıq Salihin səsinə hiss olunurdu ki, Salih də nəfəs salanmırdı, sinəsinə kimi əzilmişdi Salih. Salih çox pis vəziyyətdə idi o da. Və düşdülər mənim üstümə yenidən ki, gördün mü danışdı, indi sən danış. Mən onu anladım ki, niyə gətirib mənim yanımda danışdırırlar bunu. Ki, yəni görürsən, polkovnikdən danışır artıq. Mən kapitan hərbi rütbəsi daşıyırdım onda. Sən də danış deyə. Mən bir şey bilmişdim ki, mən hə desəm öləcəm. Həmən öləcəm. Və yerində Allaha çox şükürlər olsun. Həm tutduğumuz ixtisas, həm iradə, həm də Allahın verdiyi güc. Yəni, başqa kim nə deyir desin, yenə deyirəm, o cana, başa baxmayan bir şeydir o ağrı. Yəni, orada heç ağla gəlməyən dişə tokun verilməsi, yəni insanın bütün bədən üzvlərinə tok verilməsi, günlərlə acsız, üzr istəyirəm, lüt vəziyyətdə polun üstündə qalması, sudan töküb gecə gündüz toka verilməsi. Yəni, qısaca bir söz deyim, mən 4-ü həbs olundum, 13-ü mənə, bax, o absurd bir odlu silahla məhkəmə keçirdib, mən dərhal xəstəxanaya çatdırdılar. O da bu işləri anlayan və bizlərə kömək olan bir qurum tərəfindən. Mən çatan kimi tərəzə çıxartdılar. Mən 9 gündə 21 kilo arıqlamışdım. 9 gündə. Yəni, o mənim yadımdadır. Ki, mən o vəziyyətdə idim. Ancaq məhkəmədə mən bir söz dedim ki, o silah da mənim deyil. Məni məhkum etməyin, ləkələməyin. Yəni, Ali Sabahlı oğlanım. Ən azından 3 dənə balam var idi, onu özür istəyirəm. Gedim onlara baxım. Amma xidmət etmək istəmirəm. Nə də heç nə istəmirəm sizdən. Sadəcə dedim, bir dəfə forma giyinəcəm, bu da döyüş olarsın. Hətta o məhkəmə zalanda hakimlər daxili gülüşdülər mənim o sözümə. İnanmadılar sanki. Onlara orada demişdim ki, önünə gedəcəm özdə. Və xoşbəxtim ona görə ki, Allah o dediyim sözü icra etməyi də nəsib etdi mənə. Bu ikinci Qarabağda da ölkə başçısının çağırışı, xalqımın yanında olmalıydım mən. Bu mənim zabit borcumdur. Və könüllü şəkildə iştirak etdim, bayaq ifadəmdə bildirdiyim kimi və sonuc şəxsən Ali Başkomandanla, Füzulinin, Qubadlıdan, Şuşanın azad olma medalları ilə təltif olundum.